dostlar, mənim adım Asif İdrisli. Bugünkü hərfimiz İ hərfidir. Böyük İ-nin çap şəkli, balaca İ-nin çap şəkli. Böyük İ-nin əl yazması, balaca İ-nin əl yazması. İ, İ. İndi siz gəlin İ hərfi ilə başlayan sözləri öyrənək. İt, ip, ilan. İnək, İ hərfi ortada olan söz. Fincan, İ hərfi sonda olan söz. Çi, çi. Mı, i, mi. Lı, i, mi. Mı, i, ni. İlı, il. Min, alim. Əmi, milli. Liman. İndi isə gəlin hecalar birləşirəm söz düzəltə. İlan, liman, imla. Bu sözləri mübarisə edək. Sad, şir. İ və A hərfinə görə həbətlənirlər. İndi isə liman hecayəsini oxuyaq. Cəmilərin dayandığı yerə liman deyilir. Qafildi insanlar istirahat edirlər. Qadın öz itini gəzdirir. Nənə və baba öz nəfəsinlə dəniz kənarında gezirlər. Ana öz uşaqlarını cəmiyə mindirir. Cəmilər həmişə limanda dayanırlar. Dənizdə qayıqlar üzür. Oğlan və qız bu qayıqlara baxırlar. İndi siz gəlin uşaqların adını bilməyin. Varaqdə İ, ulduzda N, dairədə A. Üç mücaqda N hərfi var. İndi isə birinci olanın adına baxaq. A, M, İ, N, Amin. M, İ, N, A, Mina, İ, M, A, N, İman. Əziz dostlar, indi sizcənin dəftərinizə İ hərfini yazaq. İ, İn, İl, İm, Ni, Li, Mi, İm, A, İlə, Ma, İli, Əmi, Alim, İlan, İman, Mənə, İnan. Bugünkü dərsimiz bu qədər, sağ olun.